Müharibədən sonra Azərbaycanda iqtidar-müxalifət münasibətləri hansı yerdədir? Onu deyim ki, müharibədən sonra, müharibədən əvvəlki iqtidar-müxalifət münasibətləri düzdür, intensivliyində müəyyən bir belə deyək, azalma var, amma iqtidar-müxalifət əvvəlki müstəvidə inkişaf edir. Bəzi mənfi tendensiyaları nəzərə almasaq, seçilmiş kurs, yəni iqtidar-müxalifət adı siyasi diyaloq mühitinin saxlanması, inkişaf etdirilməsi hər iki tərəfdən müəyyən bir maraq ifadə olunur. Yine Azərbaycan Partiyasının qurultayında bununla bağlı İlham Əliyev öz mövqeyini ifadə elədi ki, biz siyasi diyaloq mövqeyində Azərbaycan siyasi diyaloq Azərbaycan modelini yaratmağa təşəbbüs edirik. Biz də bir tərəf kimi Azərbaycanda siyasi diyaloqun, iqtidar müxalifətində siyasi diyaloqun tərəfdarı kimi çıxış edirik. Proseslər inkişaf edir. Təbii ki, birinci növbədə bu siyasi diyaloq yeni parlament seçkilərinin keçirilməsi, azad demokratik parlament seçkilərinin keçirilməsi ilə öz növbəti mərhələsinə qədəm qoya bilər. Yəni bu siyasi diyaloq artıq parlament daxili bir diyaloqa çevrilə bilər siyasi qüvvələr arasında. Eləcə də cəmiyyətin həyatında siyasi müxalifətin bu əbəkdə iştirakı ilə bağlı çox ciddi adımlar atılacağı da vacibdir. Xüsusən ictimai komissiyaların tərkibində nəzarət mexanizmlərində müxalifətin iştirakı qaçılmaz. Əgər doğrudan da real biz siyasi diyaloq mühitindən danışırıqsa, bu artıq əməkdaşlıq müstəvisinə doğru hərəkət etməyə başlamalıdır bu münasibətlə. Bu istiqamətdə hələ açıq deyim ki, ciddi bir nailiyyət yoxdur. Sərdar bəy, bildiyiniz kimi Yeni Azərbaycan Partiyası qurultay keçirdi və bu qurultayda iri ranglı belə deyək ki, şəxslər idarə heyətindən uzaqlaşdırıldı, istefaya göndərildi və s. kimi. Bu qurultayın keçirilməsi necə dəyərləndirir? Sizcə Yeni Azərbaycan Partiyası öz daxilində hər hansı bir dəyişiklik etmək istəyirmi? Mənə elə gəlir ki, burada söhbət 5-ci kolonla olan münasibətdən gəlir. Bəli. Yəni 5-ci kolon həm hakimiyyətdən uzaqlaşdırılır yavaş-yavaş, həm təbii ki, birinci növbədə Yeni Azərbaycan Partiyasını uzaqlaşdırmalıdır. Bilirsiniz ki, Yeni Azərbaycan Partiyası demək olar ki, faktik olaraq bir durğunluq dövrünü yaşayırdı. Təsərrüfat partiyası kimi fəaliyyət göstərirdi. Partiya məmurları zorla partiya üzv yazdırırdı. Beləcə də Yeni Azərbaycan Partiyasında, yəni o hakimiyyətdə olan 5-ci kolonuna hansı siyasət aparacaq? Yeni Azərbaycan Partiyasında demək olar ki, o siyasətiz deyildi. İndiki halda Yeni Azərbaycan Partiyasında çox ciddi bir dəyişmələr baş verib, kadr dəyişmələri. Eləcə də İlham Əliyev belə bir göstəriş verib ki, partiyanın yeni proqramı hazırlasın. Bunu göstərir ki, Yeni Azərbaycan Partiyası ola bilsin ki, yeniləşsin doğrudan da. Azərbaycan cəmiyyətinin bugünkü tələblərinə cavab verən bir partiya çevrilsin. Yeni Azərbaycan Partiyasının inkişaf etməsi, belə deyək, siyasi cəhətdən bir sözün həqiqətən klassik siyasi partiya çevrilməsi Azərbaycan müxalifətin inkişafı üçün də çox vacib perspektivlər vəd edir. Sərdar bəy, bildiyiniz kimi 6 siyasi partiya Yeni Azərbaycan Partiyasına qoşuldu və belə bir söz-söhbət gəzir ki, ölkədə partiyaların fəaliyyətini həm genişləndirmək, həm də bir qədər sayını azaltmaq. Biz bu demokratiyanın ən böyük qüsurlarından biri demokratiyadan sui-istifadədir. Əslində baxsan, Azərbaycan kimi kiçik bir ölkədə 50 partiyanın mövcuduna, 62 partiyanın mövcuduna ehtiyac oldu. Bu bir. İkincisi, elmi şəkildə cəmcə 3 ideya var da bilirsiniz, deməli, millətçilik, dincilik, bir də sosial ideyalar var. Lap bunun modifikasiyalarından da 3 partiyadan əlavə 6 dənə partiya yaradır. Yəni 9 partiya ölkədə bütün bu ideoloji kontrastın bütün hər tərəfini əhatə edir. Onda sual olunur, bəs yeni partiyaların yaranması nə ilə bağlıdır? Təbii ki, Azərbaycanda yaranan partiyaların 90% mövcud partiyanın 90% partiya kimi fəaliyyət göstərmir. Bunların bir çoxu lider partiyası, yəni bir nəfər adam özünü partiya elan edir, 2-3 nəfər də ətrafında. Ölkənin ictimai siyasətində iştirak eləmir, siyasi diskursda da iştirak eləmir, onu eləmir, bunu eləmir, partiya kimi fəaliyyət göstərmir. Yəni bunu göstərir ki, bu partiyaların formal olaraq saxlanması ölkədə həm də elə siyasi diyaloq mühitinə ən mənfi təsir edən faktorlardan biridir. Çünki biri var hökumət 5-6 ciddi siyasi partiyayla bir siyasi diyaloq aparsın, iş görsün. Bir də var 60 adı olub özü olmayan partiyalar. Belə bir, buna bəzən demokratik bataqlıq da deyirlər. Bu cür bataqlıqda sözün həqiqətən dövlət və xalq üçün fəaliyyət göstərən siyasi partiyalarında fəaliyyəti görünməz olur. Və xalqda da yanlış məlumatlar formalaşır. Yəni bu qədər partiyaya nəyə ehtiyac var? Və bu baxımda mənə də gəlir ki, əslində baxsan Azərbaycan iki partiyalı siyasi sistemə doğru inkişaf eləməlidir. Bizim kimi balaca bir ölkədə belə bir yüzlərlə partiyanın olmazsa, onlarla partiyanın olmazsa qətiyyən ehtiyac yoxdur. Təbii ki, bu partiyanın böyük əksəriyyəti Yeni Azərbaycan Partiyasının ətrafında birləşməsi təbiidir. Yeni Azərbaycan Partiyası hakimiyyətdədir. Yeni Azərbaycan Partiyası tutar ki, bu və başqa həmin partiyalara ola bilsin mənəvi cəhətlərdə yaxınlıqları da var. Müxalifətin özündə də belə bir tendensiya olmalıdır. Yəni, eyni şineldən çıxmış partiyalar birləşə bilər, eyni yaxın ideologiyalara malik partiyalar birləşə bilər. Amma çox təəssüf Azərbaycanda
artık partiyalar merkantil belə maraqlara xidmət edir. Ayrı adamın olduğuna xüsus maraqlarına xidmət edir. 10 dənə millətçi partiya var. Heç birinin real gücü yoxdur. Amma bu onu birləşəcək təqdə ola bilsin. Heç olmasa bir babat ortasına. Və ya da 10 dənə liberal partiya var. Bunlar hamısı birləşəcək təqdə bir normal, kiçik bir liberal partiya yarada bilər. Və s. və s. Yəni bu baxımdan mənə elə gəlir ki, partiyalaşma Azərbaycanda süni partiyalaşma prosesi gedir. Bu partiyaların çoxluğu da Azərbaycan siyasi reallıqlarının özünə əsər etdirmir. Bu bir sosial sifarişlə bağlı deyil. Məsələn, partiyalar o zaman meydana gəlir ki, cəmiyyətdə müəyyən siyasi aktiv bir kütlələr var. O heç bir partiyanın tutaq ki, siyasi xətti müdafiə eləmir. O istəyir özünü ifadə edir. Azərbaycanda zaten siyasi pasivlik hökm sürür. Əgər siyasi pasivlik hökm sürürsə, onda bu hansı siyasi sifarişlə yaranır bu partiyalar? Heç bir sosial sifariş yoxdur. Yeni partiyaların yaranmasına, hətta 62 partiyanın mövcudluğuna belə siyasi sifariş. Məsələn, biz 30 ildən artıq Azərbaycanda fəaliyyət göstəririk partiya olaraq. Ən qədim partiyalardan biri biz, ən uzun ömürlü. Bugün biz görürük ki, Azərbaycan Demokrat Partiyasının fəaliyyəti kifayət qədər klassik mənada partiya fəaliyyət göstərir. Xalq o qədər apolitik, o qədər həm də partiyaların bilirsiniz də cəmiyyət şeydə siyasi həyatda yeri məhdudlaşdırdığına görə adamlar partiyalara daxil olmağın mahiyyətinə başa düşmür. Əvvəllər proporsional seçki sistemidir. Ən azı seçilmək xatirinə adamlar partiyalara üzv olurdu və s. İndi o da yoxdur. Ona görə də adamlar bilmir. Partiyanın üzv olmaq buna nə cəmiyyətin və dövlətin həyatında iştirak imkanları saxlayır, nə bunun fərdi hüquqların qorunmasına partiyalar kömək edə bilir. Yəni partiyaların faktı ilə əhəmiyyəti o qədər kesilir ki, heç adamların partiyanın maraqdır. Belə bir şərtdə 60 dənə partiyanın yaranması nə deməkdir? Bu deməkdir ki, bu yalancı bir çox partiyalıqda burada çox bir şey ki, Azərbaycan konstitusiyasında siyasi partiya ifadəsi yoxdur. Yəni bilirsiniz də bizim bütün qanunlar da konstitusiyadan çıxmır. Yəni belə bir ciddi problemlər var. Ona görə də düşünürəm ki, tamamilə düzgün addım atılıbdır və elə bilirəm yerdə qalan partiyalar Yeni Azərbaycan partiyasına birləşsə böyük əksəriyyəti daha düzgün olar. Çünki onların bir çox elə Yeni Azərbaycan partiyasının bu və başqa ideyalarını müdafiə edirlər, İlham Əliyevi müdafiə edirlər. Amma istərsəm sual olur. Məsələn, İlham Əliyevin bu qədər alovlu şeydə müdafiə edən partiyalar nəyəcə onu birləşmir? Baxın, birləşənlərin arasında İlham Əliyevi açıq şeydə müdafiə edən partiyalar yoxdur. Yəni o partiyanın ümumiyyətlə heç, yəni sədrlərini belə Google tanımır, yəni aydın cəmiyyət adamı. Aydın məsələ. Var mı bu xalifətdə belə bir tərpəniş, belə bir təkliflər? Yoxdur. Partiyada bu xalifətdə yox, belə bir tendensiya yoxdur. Dediyim ki, müxalifət adətən o zamanlar bu birləşmə meyllərinə ya seçkilər olur, ya ölkədə ciddi bir siyasi, ən az seçki bloklar yaradır. İndiki halda üfüqdə seçkilər görsəm, ciddi bir siyasi əməkdaşlıq üçün belə deyil, açıq deyil bir tələb də yoxdur. Ona görə də müxalifətdə hələlik inteqrasiya istiqamətində heç bir meyil müşahidə olunmur. Həm də bunu təşkil vermək olarmı ki, Ədliyyə Nazirliyi Azərbaycanda olan siyasi partiyaların yenidən qeydiyyatına qeydiyyat məsələsi. Biz elə hər şeyi inzibati qaydada həll edirik. Birinci növbədə hər bir adam bir vicdanı olmalıdır. Siyasət sözünün mənasını bilmədim. Gəldik ki, mən siyasi partiya yaradıram, siyasi partiyayam. Dərhal da maraqlıdır ki, Ədliyyə Nazirliyi o cür partiyada daha böyük sürətlə qeyd edir. Nəyək ki, məsələn, biz 1995-ci bizim partiyanın qeydiyyatı, təkrar qeydiyyat məsələsi çıxdı ortalığa. Biz baxmayaraq 200 min adamın imzası ilə də partiyanın qeydiyyatını müdafiə edən, dünya dövlətləri hətta bu işə müdaxilə edir, o müdaxilə edir, bu mənədə, biz 5 il mübarizəfə ancaq qeydiyyatdan keçirəm. İndiki halda adamlar yığışırlar, bir dənə sənət hazır göndərirlər, Ədliyyə Nazirliyi partiya kimi qeyd edir. Sonra da baxırsan ki, bu adamın bu partiyanı nə ölkənin ictimai siyasətində iştirak edir, nə partiya kimi nizamnaməsinə uyğun fəaliyyət göstərir, nə onu edir, nə bunu edir, amma partiya kimi qalır. Müəyyən bir seçkilərdə, başqa-başqa məsələlərdə də bu partiyalarda müəyyən konjunktur məqsədindən istifadə olunur. Hətta partiyaların alınıb satılması haqqında da məlumat var ki, bəzi adamlar partiya yaradır, onu satırlar, nə edir. Belə qəribə-qəribə Azərbaycanda şeylər olur. Bunlar hamısı Azərbaycanda siyasi mədəniyyətin aşağı olmasını, siyasi maarifin aşağı olmasını göstəricilən biridir. Və bir də partiyalarla elə ciddi bir münasibət dövlət tərəfindən olmalıdır. Qanunçuluqda, partiyaların cəmiyyətdə yeri elə düzgün müəyyən edilməlidir. İnsanlar ən azı məsuliyyət hesabəsində və xalq böyük sürətlə partiyalara donursun. Xalqın bu cürə partiyalardan kənar qalması təşkilatlanma baxımından çox xalqımızı xeyli zəiflədir. Bu da milli problemlərin həllində, o cümlədən Dağlıq Qarabağın problemlərində böyük əngəllər yaradır. Sərdar bəy, hal-hazırda əyləşdiyimiz otaqda, yəni bu bina son bir həftədə iki dəfə yanıb. Bu ADP-yə qarşı olan bir təxribat var bunu? Bilirsiniz, bu bina 1990-cı ildə, 91-ci ildə
o vakti hacimette bizim partilerin balansına verilip. Biz bu bina deyəndə ki, bugün gördüyünüz bina yox idi. 4 tane divar var idi. Burada nə pol vardı, nə patolog vardı. Ara divarlar yox idi, qapılar yox idi, pəncərələr yox idi, üstü yox idi. Himi çox zəif idi. Biz bura köçəndən sonra uzun illər ancaq bu binanı ofis halına salmaqla bağlı məşğul olmuşuq. Uzun illər burada bütün qonşular da bildi. İşləmişik və milyonlarla bura pul qoymuşuq. Kifayət qədər binanı möhkəmlətmişik, beton ikinci mərtəbə ilə birinci mərtəbə beton salmışıq, binanın himni və sonra da birisi özəlləşdirmə başladı. Özəlləşmə həyata keçdikdə özəlləşmə idarəsi iki dəfə bizə müraciət edir, gəlin binanı özəlləşdirin. Hər dəfə biz getdik, birinci dəfə 40 min manata binanı özəlləşdirmək üçün bizə müraciət edirlər. Biz getdik, dedilər ki, bu prezident adına məsləhətləşməliyik, dedik ki, siz özünüz bizi dəvət edibsiniz, özəlləşdirmə hüququmuz var, biz bunları özəlləşdirməliyik. Və bir neçə ildir bu da arenda atırıq da, bu bina demək olar ki, bizim partiyanın balansından. Dedilər ki, prezident partiyada icazə vermir. Üstündən bir müddət keçəndən sonra qiymətlər qalxdı özəlləşdirmə məsələnin qiyməti. Buranı 40 mindən qaldırdılar 80 minə. Yenə dedilər ki, yəni özəlləşdirmə. Yenə biz getdik, əlimizdə voucherlərimizi də başqa yerə sərf edəməmişdik. Voucherlərimiz də qalır əlimizdə. Təsəvvür eləyin ki, bu dəfə də getdik, eyni deməli, üzə qalıq eyni şeylə ki, yenə də prezident partiyada məsləhətləşməli. Mən başım çıxdı bu özəlləşmə nəyə görə prezident partiyada məsləhətləşməli? Getdilər məsləhətə gəldi dedi ki, Ramiz bəy dedi ki, onları bu binanı özəlləşdirmək olmaz onların da. Yəni qəzetin və partiyanı özəlləşdirməli. Və indi burada da aldığımız məlumata görə hansısa iş adamları burada tikinti aparmaq istəyir, hansısa bir tikinti aparmaq. Qonşulardan gəlib bəzilərindən bizim binada həm də bir iki üç vətəndaş o vaxtı veriblər vətəndaşlar, yəni vətəndaşlar yaşayır. Birinci mərtəbədə. Sən təsəvvür bu binada burada namaz qılıb, bir də baxın qapı az qar uçar. Baxın böyük bir silkələnmə var binada. Keçəm ki aşağıda binanın divarı sökülür. Deyirəm nəyin isiniz? Və siz düşünmürsünüz ki biz yuxarıda oturmuşuq. Burada ən azı bir 200 yaxın adam işdir. Bu bina uçar, insanlar burada məhv olar. Bu bir ikinci. Ha bu bizim partiyanın əmlakıdır. Biz bura milyonlarla pul qoymuşuq. Sən yaxşı evini satıbsan, sat çıx keçin. Sən binanı niyə sökürsən? Orada da eynilər. Deməli təsəvvürlərin ki, evi alıblar, alan kimi başlayıblar, orada hansısa bir adamlar gəlib, binanın üstəkilər biz qala-qala, altdan başlayıblar, şeylər, dirəkləri sökürlər, siz təsəvvür elədiniz, belə bir biabırçıq var, divar neçə yerdən çatdı, bina qəzalı vəziyyətə düşüb. Burada mən başa düşdüyüm budur ki, o işbaz adamlar, çünki buranın bu yoldan istəyirlər ki, göyə bizə problemlər yaradır. Bir şey bilmək lazımdır, özəlləşdirmə haqqına qanuna əsasən, özəlləşdirmə hüququ birinci arəmdə tora verilir. Biz bu binanı özəlləşdirmək istəyirik. Neçə ki, biz İmtina eləmək, kimsə bu binanı bizdən nə ala bilər, nə də özəlləşdirə bilər. Qanun var, qayda var, milyonlarla pul. İndi kimsə əgər istəyirsə, buyursun, gəlsin, tutaq ki, biz bu binanı danışaq, tutaq ki, da haqqımızı versin də biz buradan çağır. Yoxca, sən gəl burada aşağıda bir vətəndaşın evini alsa, orada aşağıda od yandır, divarları sök ki, xalqın da həyatı burada təhlük edir. Biz bundan bağlı mən prokurorlara müraciət edəcəm. Biz də Daxili İşlər Nazirliyinə müraciət edəcəm, aidiyyət orqanına müraciət edəcəm, bu nə bir abırçılıqdır. Bu necə ola bilər ki, yuxarıda bax, bir televiziya var, qəzet, 2-3 qəzet var, partiya. Biz burada oturub işlədiyimizdə bir də bax, aşağıdan od çıxır və yaxud da aşağıdan başqa divarları sökməyə. Yəni bu neçənci əsrdə biz yaşayırıq, bu qədər qanun pozulundu, bu da hüquqsuz ola bilməz. İndi əgər bu proseslər davam etsə, yəqin ki, mən bu səni daha yüksək səviyyədə qaldıracam. Bu məsələ həll olunmalıdır. Yəni bu cürə kimlərsə hansısa bir qeyri-qanuni yollarla bizə problem yaratmaq istəyirlərsə, nə bilim bizim həyatımızı təhlükə qoyan addımlar atmaq istəyirlərsə, başlarının cavabı verir bu şey. Dərəbəlik deyil ki, biz 30 ildir bu binadayıq, bir gün olsun belə bu binanın nə arendə haqqını yubatmışıq, nə bir şey eləmişik və öz cibimizdən də pul qoyub bu binanı hazırlamışıq. Özəlləşdirmə haqqı da qanunlaşdırılır. Özəlləşdirmə hüququ arendatora verilir birinci dərəcə. Əgər biz imtina eləsək, başqası gəlir buranı özəlləşdirə bilər. Biz də burada özəlləşdirmə iki dəfə müraciət edib, iki dəfə prezident barədə qoymur. Yəni bu baxımdan bina bizim heç kəs də bu bina bizdən belə bir qeyri-qanuni lotfason quldurluq eləyə bilə ala bilməz. Amma indi bu cürə belə axmaq-axmaq hərəkətlər edirlər. Həm elə buradakı adamların həyatını təhlükəyə qoyurlar, həm də bizim əmlakımızı yararsız vəziyyətə salırlar. Necə ki bu bizim balansımızdadır, biz burada oturmuşuq, biz burada, bizim burada elə ən azı bir
100 bine yakın emlakçımız var. Gazete, kompüterler var burada. 3 tane burada gazet. Sapoğlu'nda televizyamız yerleştirmiş. Burada partinin binası var. İçtimai teşkilat ve belenci yani hareketler edirler. Herhalde bundan bağlı muhafaza organlarına da biz müracaat edeceğiz. Lazım gelse ben prezidente de müracaat edeyim. Bu tamamen öz başarılıdır. Geri kalan hareketlerdir. Adamlar var milletten pul kazanmak değil. Kazanmak istiyorsan sen ki ben burada koyduğum mesela artık pul istemiyorum çünkü buraya koyduğum pulumu ver ben çıkıp gidip özümü ofis alayım veya da bununla beraber sen bana ofis bize hiçbir şey teklif edemezler. Təsəvvür elə. Amma aşağıdakı qonşuların evlərini alıb, onlara da göstər, yəqin kimsə gəlir, yanğın törədir orada, nə bu olur. Bu cür təhlükəli oyunlar oynayırlar. Bu bir cinayətdir. Həm özəlləşdirmə haqqında qanuna zidd bir davranışlardır, həm də bir cinayətdir. Müvafiq orqanlar da bununla bağlı müəyyən tədbirlər görməlidir. Bu cür zorakılıqla, özbaşınalığına heç kəs uzağa gedə bilməz.